Röya gelmişti. Röya okuyordu. Çıktım foyaya gördüm. qan su yerinə axır. Yeni Ulduz Mahnı müsabiqəsi ilə məşhurllaşan müğənnisi Elvin Abdullayev xalq artisti Rəya Ayxan barədə maraqlı açıqlamalar verib. Qalanews.com saytı xəbər verir ki, ARB TV-də yayımlanan söhbət var. Axşam şousunda qonaq olan sənətçi həmkarı ilə iştirak etdiyi toyda baş verən qalmaqallı hadisənin pərdə arxası məqamlarına söhbət açıb. Elvin Abdullayev toyun sonunda dava-dalaşı şahidlik etdiyini dilə gətirib. 4-5 ay bundan əvvəl adlı-sanlı restoranların birində aliqarh toy təşkil olunmuşdu. Məclisi aparmağı isə məclis mənə həvalə etmişdilər. O toyda bu hadisənin baş verəcəyi ağlıma ucundan da keçmirdi. Çünki həm gəlin, həm də bəyin tərəfi zialı idilər. Xalq artisti Rəya Ayxan yarım saatlıq çıxış etmək üçün toya gəldi. Onun ifasından sonra mən çıxış etməli idim. Foyeyə çıxıb gördüm ki, toyda qan su yerinə axır. Bəyin iş yoldaşlarından biri dava saldı. Ümumiyyətlə o toydan belə şey gözləmirdim. Amma demək ki, hər şey olur. Toyun sonunda inanın elə bir avırçılıqlar oldu ki, indi həmin ailə ilə danışıram, münasibətim var. Deyirlər ki, toyda çıxış edən müğənnilər ələyə də əfsuslar olsun ki məclisin sonunda belə bir hadisə yaşandı və qanımız qaraldı.